Bir ibadət əhli olur, bu həmişə namazın qılıb, orucun tutarmış və Allahına ibadət eləyəndə, namazın qılanda dua edərmiş ki, Allahım, sən özün şeytanı mənə göstərginən. Bu həmişə bu arzu ilə Allaha yalvararmış. Sən demə, bu şeytandan qisas almaq istəyirmiş. Buna deyirlər ki, sən şeytanı görə bilməzsən. Nədir bu arzuya düşmüsən? Deyir, yox, mən şeytanı görəcəm, ondan qisas alacam. Və bu minvalla öz ibadətin duasında həmişə şeytanı görmək üçün Allahına yalvarırmış. Bir gün yol ilə gedəndə qarşısına əcəbanı sifətdə, çirkin formada bir insanla qarşılaşır. Buna təəccüblə baxır, bu da buna təəccüblə baxır. Qarşısındakı adam buna deyir ki, nə təəccüblə baxırsan mənə? Həmişə Allahına yalvarırsan ki, məni sənə göstərsin. Deyir, sən şeytanmısan? Deyir, bəli, mən şeytanam. Elə bunu deyər deməz, bu şeytanın ağzının üstünə bir şillə ilişdirir. Sən demə, elə bu şeytanı döymək üçün Allahına yalvarırmış. Şilləni yeyən şeytan ayıq olur axı və buna deyir ki, sənin 100 il ömrün var, ona görə səninlə işim yoxdur. Yoxsa mən sənə nə edəcəyimi yaxşı bilirdim. Deyir, sən nə mənim başımı qarışdırırsan, 100 il ömrüm var falan var, mənim başımı niyə xarab edib yolumdan azdırırsan? Deyir, yox, mən baxmışam, bilirəm ki, sənə 100 il ömür yazılıb. Elə bunu eşidən bu adam arxaya dönərək çıxıb gedir. Deyir, mənim 100 il ömrüm varsa, mən hələ qarşıda 50 ilim var. İbadət etməkdən canım çıxır, gündə ibadət elə, dua elə, həyatın naz nemətindən, eş işrətindən də avara qalmışam. Və bundan sonra deyir, mən 40 il həyatda öz keyfimi çəkərəm, keyf eləyərəm, qalan 10 ili də Allahıma dua edib, günahlarımın bağışlanmasını istəyərəm. Bundan sonra bu mömin insan çox dəyişir, təsbihini atır, libasını dəyişir. Bu restoran mənim, o bar sənin. Hər gününü eş işrətdə keçirməklə məşğul olur. Bir gündə kef damaqda ikən, o stol arxasında oturanda görür qapı açıldı. İçəriyə biri daxil oldu, buna təş-təş baxır. Biraz bu adamın canına üşütmə gəldi və bundan soruşdu ki, qardaşım, sən mənə nə təş-təş baxırsan, yoxsa canımı alacaqsan? Deyir, bəli, sənin canını alacam. Deyir, sən birdən Əzrail olarsan, mənim canımı almaq üçün. Deyir, bəli, mən Əzrailəm, gəlmişəm sənin canını almağa. Deyir, qardaşım, sən tez gəlmirsən axı. Deyir, niyə? Bunu sənə kim dedi ki? Deyir, mən 100 il yaşamalıyam. Sən ona görə tez gəlmirsən. Birdən elə bil yatmışdı, yuxudan ayılır ki, buna desin ki, mənə bunu şeytan demişdi. Sonra baxdı, gördü ki, şeytan bunu çaşdırıb. Həyatın eş işrəti ilə aldadıb, ömrünü boş yerə, fəna yerə xərcləyib. O dünyasını satın almaq üçün Allahına ibadətindən qalıb. Ona görə, qardaşlar, Allah bizi şeytanın pis əməllərindən uzaq eləsin. Bizi
xoş günlər qismət eləsin. Halal ruzi bərəkətlə dolanmağa nəsib etsin. Diqqətinizə görə çox sağ olun. Hamınıza minnətdaram.